Yaşasın Türkiyə-Azərbaycan qardaşlığı, var olsun Türkiyə. Qarabağda və Laçın dəhlizində Türk əsgərləri də olacaq, Türkiyədən elan edildi. Dağlıq Qarabağ və Laçın dəhlizi təmas xətti boyu Rusiya və Türkiyə sülh məramları yerləşdiriləcək. Oxu24.com xəbər verir ki, bunu Türkiyənin Millətçi Hərəkat Partiyasının sədri Dövlət Bahçeli bildirib. Qarabağ Türkdür, Qarabağ azaddır, Qarabağ Azərbaycandır. Qarabağ Türkün Polatdan biləyidir, MHP lideri əlavə edib.